mi acayip bunu? Yok, heyecanı sanmasa. Yumaz ömrü ya. Temiz işte. Böyle şey yoktu. Ha. Böyle şey yukarı. Böyle seni vurmaya gelmiş. Burada. Yok, yok, yok. O vakti, o vaktiler keşti. İndi, gerek... Başa düşer. Birbirine. Azərbaycan hərbçiləri və Ermənistan hərbçiləri arasında danışıq olub. Belə ki, sərhədlərin müəyyən edilməsi məqsədi ilə Ermənistan və Azərbaycan hərbçiləri arasında diyaloq baş verib. Həmin görüntüləri təqdim edirik. Yox, belə şeylər heç kim istəmir. Bu cavanlar da istəyirlər yaşasın. Biz də bizim cavanlar da istəyirlər yaşasın. Belə şey yox. İndi nə olub, keçir. Yox. Gələrsiz sabah, qalxarıq yuxarı, danışarıq. İstəyərsən, belə nitral qoyarıq. İstəməyərsən, sənin torpağından deyə bilmələsən. Yox, sabah gedirsən, oradan. Mənim sinir dövləsən. Mənim istəyirəm, mən deymirəm. Mən deyirəm, sizin torpağına mən deyə bilmərəm, sən harda deyəm. Mən onu deyirəm. Bir də sən də deyə bilmərsən, sən harda deyəm. Belə də bağışda mənim sözüm belə gəlir. Bildin? Mən də deyə bilmərəm, sən də deyə bilmərsən. Hadi kusma keliye, inçahın zaten. İnçahın kusmayı. La üresi üzveri kusmayı. Asım aktır, yeste asma ben şemasım. Tukağını isim kemen kok gitti. Anlamda asım uzmasıyor, kütür ezgüdüm. Yine kalsınlar, ne şey kuşlar, üres zamanları kokusa, yes kosa salın. E kuşlarla ve salın evde asın kolu, nitar altından kapalı. Kolu kes, yok kok kes kavni, yince de gitme sana kusun. Asma kavni yaptı, resmar da asma kavni. Çay akımel olur, kendi iyi, e kuşumel olur. Ha, ne var? Çay sabahı çalış. Oldu. Sabah gelir, danışarız. Ne istiyorsunuz böyle de. Hoşum, biz gece burada olacağız. Alsam biz gece gündüz bulalım. Hayır, ha, bakayım. Ha, ha. Ses olsa bilirsiniz de biz burada yapıyoruz. Ne çıkalım sana, ne patak? Çeyrilok güzel, tamam. Tamam. Bakalım ki bu için vurur ya ne kadar. Peki peki de asma kemik. Dürtük konu hesap ser ve hına alır. Dürtük konu hesap. Peki kemik ser kok bir daha. Çöy çöy lokul da. Mesela bir sıra mı? Oldu galiba. Sabah alıp. Sabah alıp. Thank you.